Hər vaxtınız xeyir. Eldar Rəsulovun təqdimatında diqqət mərkəzini izləyirsiniz. Fevralın 2-də Azərbaycan gəncləri gününün 25 illiyinə həsr olunmuş Gənclər forumu keçirilib. Prezident İlham Əliyev forumda iştirak edib. Forumun ən yadda qalan anlarını və gənclər gününün əhəmiyyətini studiyamızın qonağı, Gənclər və İdman Nazirinin müavini Fərhad Haciyevlə müzakirə edəcək. Fərhad müəllim, xoş gəlmisiniz. Xoş gəltdik. Gənclər gününü bu qədər vacib və əhəmiyyətli edən faktorlar nələrdir? Bu günün tarixi ilə bağlı və form haqqında fikirlərinizi öyrənək. Təşəkkür edirəm. Bala dünən hər bir Azərbaycan vətəndaşı ümumiyyətlə televiziyanı seyreden insanlarımız cənab prezidentin gənclərlə görüşünü yəqin ki, izlədi və hər dəfə olduğu kimi hər belə görüşlərdən sonra biz təbii ki, bir dövlət qurumu olaraq eyni zamanda düşünürük ki, gənclər də özləri üçün müəyyən prioritetlər qoyurlar, müəyyən proqramlar və yaxud hər hansı bir düşüncələr tam gənclər özləri üçün bir məqsədlər qarşısına qoyurlar və bu görüş də məsələ həqiqətən çox mühüm əhəmiyyət daşıyan görüşüdür çünki cənab prezident öz çıxışında eyni zamanda suallara verdiyi cavablarda bir çox məqamlara toxundu. Həqiqətən bəzən biz gənclərin suallarını da çox düşündürcü suallar verdilər və amma cənab prezidentin onlara açıq-aydın və ismarı çıxarar xarakterli cavablarında biz də oradan da çox maraqlı bir istiqamətlər gördük. Xüsusən də bu yeni Azərbaycan gəncinin yəni müstəqil dövlətin gəncinin hansı necə olmalıdır? Hansı formada həyat fəaliyyəti nədən ibarət olmalıdır? Ölkəyə bağlı hansı səviyyədə, hansı tellərlə bağlanmalıdır? Düşünürəm ki, bütün bu suallara cənab prezident də cavab verdi. Gənclər gününə gəldikdə bu, bu məqamda cənab prezidentlə toxundu və qeyd etdi ki, bu bu gün o öndərimiz Seyid Əliyev tərəfindən təhsil edilmişdir 97-ci ildə və 96-cı ildə 2 fevralda forum keçiriləndə ə, bəlkə də o, o zaman üçün dünyada heç bəlkə də belə format yox idi. Mən nəyə görə bunu belə deyirəm? Deməli, ə, bilirsiniz ki, 12 avqust Beynəlxalq Gənclər günü ki kimi qeyd edilir. Bunun da əsası 98-ci ildə bu 12 avqust tarixdə, 8-10 avqust tarixdə Portuqaliyada tədbir keçmişdi və 99-cu ilə BMT həmin ili 2000-ci ildən dünyada beynəlxalq, yəni Azərbaycanda Gənclər günü beynəlxalq səviyyədən daha öncə keçilməyə başlamışdır. Yəni hətta bu bölgəmiz deyil, Şərqi Avropanı və digər Avropa dövlətlərini götürsək belə orada belə təcrübə yoxdur. Amma məs öz ölkəsinin gələcəyinə investisiya eləmək baxımından, öz ölkəsinin gələcəyini düşünmək baxımından o öndər bu günü təhsil elmişdir və o zaman gənçlər forumları keçirilmişdir. Mən qeyd edə bilərəm ki, hətta ə, regionda ilk dəfə gənclər siyasət təhdid qanunu da məsəl Azərbaycan 2001-ci ildə qəbul eləmişdir. Yəni biz eee bu forumun ümumiyyətlə bu günün əhəmiyyəti məsələ ondan ibarətdir ki, əvvəla bu gün ərzində həm gənclərdən danışır, onların onların narahat edə məsələlərdən, onların düşüncələrindən, onların gələcəyindən, onların həyatda keçirdiyi layihələrdən danışır, onlara təqdim olunan imkanlardan danışır. Bu həm əmən günü daha çox baş verən hadisədir, amma belə götürsək də cəmi prezident idi ki, gələcəyə investisiya eləmək, gəncləyə investisiya eləmək, gələcəyə investisiya eləmək kimidir. Yəni və o öndərin böyük bir misalı var idi. Azərbaycanın gələcəyi Azərbaycanın gəncləridir. Bu həqiqətən də ə, yəni belədir. Biz ə, müstəqillik qazananlardan sonra doğulmuş yeni nəsil Azərbaycanın bu gün zəfərində iştirak edir, nailiyyətlərində iştirak edir. İstər idman sahəsində, istər mədəniyyət sahəsində, istər təhsil sahəsində, bunlar hamısı müstəqil dövlətin, dövlətimizin övladlarıdır və bu məsələ dövlətimiz tərəfindən, xüsusilə cənab prezident tərəfindən qoyulan istiqamətlər üzrəndə həyata keçirilən siyasət məs öz bəhrəsini bu formada verir ki, Azərbaycan himni idman meydan çalarında səslənir. Azərbaycan gəncləri dünyanın ən böyük festivallarında, yarışmalarda qalib gəlirlər. Olimpiada qalibləri, elm sahəsində olimpiada qaliblərimiz var. Yəni ümumiyyətlə dünyanın beynəlxalq təşkilatlarında Azərbaycanlı gənçlərin səsinə eşidilir. Yəni bu hamsı məsələ o zamandan, yəni Urunda ilk dəfə siyasi hakimiyyətə gəldikdən sonra ə, Azərbaycan dövlətinin belə deyək, onun tərəfindən yaradılan ilk kurumlardan biri də Gənçlər və İdman Nazirliyi idi ki, bu məsələ həmen o göstəricidir ki, insan öz dövlətinin gələcəyinə, gəncliyinə inanıb, onu düşünərək belə bir istiqamət götürmüşdür ki, gənçlər siyasəti dövlətin prioritet sahələrindən biri olmalıdır. Siz maraqlı bir termin işlətdiniz, Yeni Azərbaycan hə. Gənci. Məs müstəqilliyimizin əvvəllərindəki əvvəllərindəki gəncləri bugünkü gənclərimizlə müqayisə etsəsiz Ha, nələri vurğulayırdınız? Bəli, biz müstəqilliyin əvvəlki illərindəki gənclər, yəni bugünkü gənclər kifayət qədər fərqləndir. Çox ciddi fərqlənir. Bunun da obyektiv səbəbləri var. Birinci səbəb odur ki, müstəqillik dövründə ilkin illərində olan gənclərin uşaqlıq dövrü və formalaşma dövrü belə deyək, Azərbaycanın Sovetlər dövründə olan bir dövrə düşmüşdür. Və təbii ki, müstəqillik illərinin əvvəlində biz hansı problemlərlə qarşılaşmışdıq? Bunu hamımız bilirik. İstər ə, xarici düşmən, ə, dövlət daxili çəkişmələr, ölkə daxili çəkişmələr, yəni sərişdəsiz idarəetmə və bunlar ə, təbii ki, gənclərimizə çox böyük təsir etmişdir. Ə, mən bir maraqlı faktı qeyd etdim. Məsələn, bu həqiqətən çox ciddi göstəricidir. Belə ki, biz hardasa bir 10 il bundan qabaq gənc ölkədə gənçlər, gənc vətəndaşların rəqəmini həmişə deyəndə deyirdilər ki, 30 faiz, 35 faiz. Bu çox ciddi rəqəm idi. Amma indi bu rəqəm biraz düşmüşdür. Əslində isə Azərbaycan əhalisi artır. Yəni necə olur ki, əhali artır, amma gənclərin sayı azalır. Bu hamısı bir bir maraqlı məqamla bağlıdır. Deməli, müstəqillik dövrünün əvvəlində qurulan ailələr, ailələrdə, ailələrdə uşaq övlad sayının az olması idi. Çünki insanlar gələcəyə inanmırdılar düşünürlər öz övladlarının gələcəyini düşünərək e, fikirləşirlər ki, əgər biz buna kömək edə bilməyəcəksə, bu inkişaf edə bilməyəcəksə, hansı dövlətdə yaşayacaq? O, hətta onlar qarşısında duran sualdır, amma sonradan ki, o qədər siyasi hakimiyyətə gəldi, stabillik yarandı, stabillik inkişafa çevrildi, ondan sonra artıq ailələrimizdə evlad sayı da artdı, qurulan ailələrin də sayı artdı, ölkədən axının da qarşısı alındı. Bilirsiniz, bunlar hamısı göstəricilərdir. Və indi indi biz görürük ki, həqiqətən ölkə halısının sayı artır. Ə, kifayət qədər 18 yaşa çatmış uya və 20 yaşa çatmış övladlar var, yəni insanlar var, vətəndaşlar var. Bunlar hamısı məsələ stabillik dönəminə düşən quru dövründə qurulan ailələrdən olan övladların sayının hesabına. Da. Amma əgər 90-ci illərin əvvəllərində qurulmuş ailələri götürsək, deməli görəcəyik ki, orada övlad sayı azdır. Ümumiyyətlə qurulan ailələrin də sayı azdır və çox maraqlıdır ki, məsəl üçün statistika baxanda azalma məsələn son 25-30 yaş arasında olan gənclərdə. Deməli ki, o zamanda ür həqiqətən həm hə, ailələr razı olub, həm övladlar. Razı. Deməli ki, əsas yəni dövlətin lokomotivi, yəni döv insanların dövlətə olan inamıdır. Yəni bu sahədə olan, yəni təom ki, ailə qurulursa, övlad sayı və ölkə əhalinin sayı artırsa, deməli ki, dövlətə inam var, övladının gələcəyinə inam var. Fikirləşir ki, dövlətlə sahib çıxacaq, təhsil alacaq, inkişaf edəcək, iş yeri tapacaq və s. Cənab prezident gənclərimizin suallarını forum çərçivəsində cavablandırdı. Müxtəlif gənclər iştirak edirdi forumda. Həmin sualları təhlil etsək, sizcə gənclərimiz üçün ən önəmli məqamlar nələrdir? Ən çox nələr maraqlandırır bizim gəncliyimizi? Mən belə düşünürəm ki, dünən ən çox danışılan mövzu vətənpərvərlik idi. Cənab prezidentin mesajı da məhz vətənpərvərliklə bağlı idi. Təbii ki, təhsil var idi, sağlam həyat tərzi var idi ə inkişaf var idi. İş yerlərlə bağlı can prezident xüsusi məqama toxundu. Amma ən böyük hissə təbii ki, vətənə, dövlətə bağlılıq idi. Azərbaycanımıza bağlılıq idi. Bilirsiniz, 21-ci əsrdə yaşayırıq və heç kimə sir deyil ki, can prezident də bunu dünən vurğuladı ki, bir qlobalaşma adlanır bu proses. Düzdür, indi biraz dəyişib onun formatı biraz dəyişmişdir. Yəni amma ümiyyətlə bu sərhədlərin silinməsi, millətlər, yəni şmilishurun aradan qaldırılması Hı. və sonra ənənələrin aradan qaldırılması və s. və sairə ki, xüsusən bu, bu müxtəlif metrlarla buna təsir eddilər ki, bu bəyannamələr aradan qaldırılsın. Amma Azərbaycanlıların bu belə deyək, bizim bir xalq olaraq bu struktur o qədər güclüdür ki, bunu heç nə ilə sile bilmirlər. Yəni bunu dələn Cəmfərdin dəfələrlə vurğuladı ki, Şuşa da, Qaraqayda işğal olmuş ərazilərdə bir dəfə olmayan insanlar belə o torpaq üçün vuruşmağa gedirdilər, vətən uğrunda ölməyə hazırdılar və belə deyək, bunu heç bir dəqiqə şübhə altına belə atmırdılar. Bilirsiniz son son ərəfələrdə biz çox gənclərlə Hüseyn bizim bizdə bilirsiniz gənçlər həftəsi keçildi. Bir çox gənclərlə xüsusən də ötən ildən belədiya müharibə iştirakçıları ilə biz daha sıx işləyirik. Deməli maraqlı bir məqam. Dünən elə cəng prezidentə bir sual verən bir gənc oğlan idi. Mən onu tanıdım. O deməli o dedi ki, mən 24 yaşı var, çəf eləmirəm isə və cəng prezident hakimiyyətə gələndə Cəmfəldin ikisinin bəlkə də indi onun 4 6 7 yaşı var idi. Bilirsiniz, o oğlanın 24 yaşında o bir dəfədə olmay bu ərazilər. O heçbirkə də bilmirdi oralar nə qədər gözəl, səfalı ərazilərdir. Mən oğlanı tanıyıram. Onunla bir-iki dəfə elə bu haqqda söhbət edmişəm. O deyir ki, mən mənim üçün əsas amal vətən, vətən idi ki, biz düşmənimizi, düşməni öz ərazimizdən qovmalıyıq, Azərbaycan ərazi bütövlüyünü bərpa etməliyik. Sonra orada görüşdə eyni zamanda milli qəhrəman iştirak edirdi. Səfələmirəmsə Balakan rayonundan bir milli qəhrəmandə iştirak edirdi və oyunda hələ qolluq edir və onunla da söhbət etdim. Mən nədən bilirəm, o özü danışdı ki, bəs mən belə rayonda böyümüşəm falan. Yəni o həqiqətən o çox maraqlı hisslərdir ki, insanlar ə, ə, Belə, vətən uğrunda, ə, torpaqlarımız uğrunda heç nəyə düşmədən yalnız qələbə, yalnız zəfər, yalnız ə, dövlət, xalq şüarı altında torpaqlarımızı azad elədilər və bu da oradan da ə, bizim üçün ə, həm özümüzü təsdiq idi, dünyaya göstərdik ki, necə yaxşı, yaxşı, çox maraqlı bir sözdür. Dedi, dedi ki, gör bütün dünya bilsin ki, Azərbaycanlıların başqa dildə danışmaq olmaz. Bizə hörmət eləmədlər, bizi saymamaldılar. Biz ə, bütün problemlərimizi özümüz həll edə bilərik. Yəni həqiqətən də biz ə, elə bir xalqıq, elə bir dövlətiki biz öz problemlərimizi özümüz həll edirik, inkişaf edirik, iqtisadiyyatımız güclənir, torpaqlarımızı bərpa elədik. Bilirsiniz, 21-ci əsrdə heç bir dövlət, heç bir xalq öz torpaq işğal olunmuş torpaqlarını geri ala bilmir. Amma biz onu elədik. Biz özümüzün bütün dünyanın gözü qarşısında alnı açıq elədik. Heç bir ə, ə, belə deyək, ə, bizə qarşı olan cinayətlərin heç birinə biz cavab vermədik. Biz ancaq ədalətli müharibə apardıq, təmiz müharibə apardıq və düşmənin ərazisində döyüş qordu. meydanında və informasiya sahəsində qərarlarımız da rol oynadı. Çox, çox böyük idi, bəli. Və biz ə, ev, sivil vətəndaşlara əl qaldırmadıq. E, məharbə qanunlarını pozmadıq, insanlıq qanunlarını pozmadıq. Biz sadəcə olaraq öz torpaqlarımızı bərpa elədik və bunu cənab prezident dünən e, gənclərimizə e, çatdırdı, həm bütün ölkə gənclərinə, eyni zamanda xüsusən o, o, o zalda olan gənclərə e, çox maraqlı görüş idi. Həqiqətən bir çox mesajlar, e, maraqlı ismarclar verildi. Fərad mənim cənab prezident çox maraqlı bir məqama toxundu. Düzdür, milli mənəvi dəyərlərimizin qorunması və gələcək nəsillərə ötürülməsi barədə qeyd elədi, bunun vacibliyini qeyd elədi. Amma həmçinin qeyd elədi ki, gənc gəncləri əyri yola gətirməyə və yaxud yoldan çıxartmaq daha asan olur və hətta Sorosçuların məqsədi məhz məqs gənclərdir deyə bir deyə vurğuladı. Bu barədə fikirlərinizi almaq istəyərik. Bilirsiniz, tamamilə Doğru. Yəni biz ə, bu prosesdə ə, çalışan insan kimi, ya yəni, mən şəxsən özüm mən deyirəm, mən bu, biz bunları təbii ki, izləyirik, analiz edirik, təhlil edirik. Ə, Çox rahatdır indi. İnformasiya bilirsiniz ki, 1 saniyənin içində çatdırılır, istənilən ünvanına çatdırılır. Və bəzən bu sahəyə çox böyük maliyyə və resurslar ayrılır ki, gəncləri hansı bir neqativ istiqamətlərə yönləndirsinlər. Əm, amma Azərbaycan dövlətinin həyata keçirdiyi gənclər siyasəti və ümumiyyətlə də daxili siyasət, həm xarici siyasət mən ona istiqamətlənib ki, Azərbaycanda əgər gənclər o, o neqativ sahələr üzrə istiqamətlər üzrə getməyə bilərsə, deməli ona onlara alternativ təqdim olunub və Cənab prezident orada da dedi ki, dedim bəzən maraqlı adlar altında, maraqlı şəkildə onu təqdim eddilər. Deməli ki, düzgün alternativlər olub və daha maraqlı alternativlər olub ki, bizim gəncliyimiz həmən o neqativ istiqamətlərə yönəlməmişdir. Bu da bilirsiniz Cənab prezident tərəfindən Azərbaycanda yəni son belə deyək 3 dövlət proqramı gənclər siyasəti üzrə 3 dövlət proqramı qəbul edilmişdir. İndi biz 4-cü proqram üzərində çalışırıq. Cənab prezidentin təşəbbüsü ilə Gənclər Fondu yaradılmışdır ki, gənclərin təşəbbüslərinə dəstək versin. Gənclər və İdman Nazirliyi bu sahədə böyük e, e, yəni fəaliyyəti var. Biz də layihələri dəstəkləyirik, gənclərin təşəbbüslərini dəstəkləyirik. Eyni zamanda baxın nə qədər e, strukturlar yaranıb ki, yəni institutlar var ki, gənclərin təşəbbüslərini də, və onların maraq dairələrini əhatə edir ə informasiya texnologiyaları üzrə görə startapçı varsa onun, onun ona layihəsinə dəstək verilir. Gənc alimlərə dəstək verilir. Bizdə Elm Fondu fəaliyyət göstərir. Onların elmi araşdırmaları xaricdə təhsil almaq üçün geniş imkanlar var. Xüsusən də indi ə, təhsil nazirliyi tərəfindən deməli e, e, PhD yəni elmlər namizədi e, kimi əgər kimsə gedib təhsil almaq istəyirsə, xüsusi ona belə dəstək vermək proqramları var. E, yəni e, ictimaiyyətçi sahədə fəaliyyət göstərmək üçün güclü layihələrə dəstək var. Eyni zamanda təhsil, yəni baxın, təhsil sahəsində çox böyük dəyişikliklər var. Artıq dünya səviyyəli universitetlər Azərbaycanda fəaliyyət göstərir. Bütün dünyadan ora təhsil almağa insanlar gəlirlər, çalışırlar ki, burada təhsil alsınlar. Yəni inkişaf eləmək üçün Azərbaycanda kifayət qədər imkanlar var. Kimsə dövlət qulluğunda işləmək istəyirsə, imtahan verir. İmtahan tam şəffaf formada gedir, şəcəllir və ya xod şirkət qurmaq istəyirsə, gəlir dövlət ona sahibkarlıq sahibkar kimi dəstək göstərir və sahibkarlıq fəaliyyətinə məşğul olur. Yəni burada dünən o beyin ağrısı nə ilə bağlı xüsusi bir məqam var edəcəyəm prezentasiyonda dedi. Hətta tövsiyə etdi ki, qayıtsınlar. Ə, bəli, hətta tövsiyə elədi. Çünki həqiqətən əvvəl belə bir tendensiya var idi ki, insanlar gedirdilər dəsilərdılar və s. Ə. amma indi daha çox geri axın var çünki ölkədə ə, geniş imkanlar var. Lap gələcəkdə bu rəqəm artacaq. Təbii ki, ki artacaq. Xüsusən məsələn, hətta belə belə deyək, proqramlar cənab prezident tərəfindən qəbul olunur. Bilirsiniz, 19-cu ildə ə, yüksəliş layihəsi, sosial lift layihəsi kimi qəbul edilmişdir və öz gücünə, bacarığına, savadına inanan insanlar da o layihə çərçivəsində cəmiyyətimizə özlərini tanıda bilmişdilər. Yəni e, kifayət qədər çoxlu instrumentlər var ki, insan inkişaf eləsin. Yetər ki, özündə o bacarığı olsun, o qabiliyyəti olsun, o, o biliyi olsun. Yəni bu gün Azərbaycanda inkişaf eləmək haqqıdır. Bizsiz Azərbaycan bir növ bir imkanlar ölkəsinə çevrilmişdir. Yəni yenə də deyirəm, savadın varsa, müəyyən sahədə bacarığın varsa, buyur ə həcə görə imkanlar var və ya, xüsusən də dövlət tərəfindən. Bilirsiniz, bəzən ə, biz düşünürük ki, hansısa bir özəl sektor və sair amma burada sırf dövlət bu imkanı öz vətəndaşına təqdim edir. Buyurun, əgər imkanın yandı bacarınız varsa göstərin. Prezident İlham Əliyev həmçinin gənclərə idmanla məşğul olmağa tövsiyə etdi. Hətta ə, öz sevdiyi idman növündə açıqladı, üzgüçülük. Ümumiyyətlə növbəti illərdə gənclərimizin idman sahəsində Oğur padınsalığı barədə nə düşünürsüz? Məsələn elə üzgüçülükdə. Bilirsiniz, Jamp prezidenti vurğuladı ki, demək olar ki, bütün regionlarda üzgüçülük hovuzları var, fəaliyyət göstərir, Olimpiadman kompleksləri çərçivəsində. Yəni bu sahəyə çox ə, diqqət ayrılır, amma bu biraz ə, həm maliyyə yük, yükü böyük olan ə, sahədir. Eyni zamanda ə, bunun çünki görə insanlarda maraq olsun. Ə, bilirsiniz, həm də çox yə, ağır idman növüdür. Bəzən rahat gəlir ki, üzmək falan, amma həqiqətən çox ağır idman növlərindən biridir. Azərbaycanın ənənəvi idman növləri var. Güləşdir, boksdur, judodur, yəni bunlarla daha çox ə, məşğul olur gənçlərimiz. Amma üzgüçülük bə bundan içində bəlkə ən gözə. Çünki insanın ə, belə deyə formada qalmasına, ə, sonra bu oyunun uzalmasına, belə deyək də, yəni bu həqiqətən çox hündür boy olmasına, ə, formada qalmasına üzgüçülük çox köməyidir bir də mən sizə bir fərqlilik edim. Bəzən bizim gənclər ümumiyyətlə üzgüçülüyü ilə yəni çox məşğul olmurlar. Xaricdən gələn insanlar bəzən təəccüblənirlər ki, sizin Xəzər dəniziniz var, nə heçsiz də burada o qədər yəni dənizə çox üzgüçülüyə həssas meyl yoxdur. Çünki hətta belə idman göstəriciləri baxımından Ə, analiz etdikdə görürük ki bu sahə bu idman növlərində bizdə belə nəti böyük nəticələr məsələ ki yoxdur. Dəyqin ki cəmi prezidentin bu tövsiyəsindən sonra biz bu sahəyə marağı görəcəyik və insanlarımız bu gənclərimizsə bu idman növünə mar maraq artırır. Çünki həqiqətən də ölkədə çaylar da var, dəniz də var. Yəni üz üzgüçülük maraqlı idman növüdür, elit idman növüdür. Düşünürəm maraq artacaq və biz gələcəkdə bu sahədə də medalçılarımızı Olimpiya və Dünya Çempionatlarında medalçılarımızı görəcəyik. Həqiqətən mənim son illərdə biz Azərbaycanda çox mühüm bir hərəkətin şahidi oluruq, könüllülük hərəkatı və təbii ki, mütləq əksəriyyəti bu hərəkətin mütləq əksəriyyəti gənclərdir. Könüllülük Azərbaycana nə qazandırdı və bundan sonra nə qazandıra bilər? Könüllülük Azərbaycanda ə, geniş rüsat alıb, həqiqətən də cənab prezident bunu dünən vurğuladı. Bu ə, İnsanların bilisiz faydalı olmaq, cəmiyyətə, dövlətə və inkişaf eləmək meylindən irəli gəlir. Xüsusən bu sahəyə inam da var. İnsanlar inanırlar ki, bu sahə vasitəsilə onlar ə, özlərinə yeni tanışlıqlar, yeni imkanlar əldə edəcəklər. Bu dordandan da ə unikal bir sahədir. Bilirsiniz, mən də özüm də könüllü kimi başlamışam belə fəaliyyətə. Gənclər təşkilatlarında başlamışam və sonradan Gənclər və İdman Nazirliyinə dəvət almışam. Yəni bura bu sahə həm əvvəla Azərbaycan insanının strukturunda bu sahə meyillik var. Yəni bizimdə hər zaman böyüklərə nasibətə sonra cəmiyyətimizə, elimizə, obamıza münasibətdə bunu çox böyük yer ayrılırdı. Amma indi ki bu strukturlaşdı və strukturlaşandan sonra gənclərimiz burada daha böyük potensial gördülər və indi demək olar ki elə bir qurum yoxdur ki, orada könüllü xidmət olmasın, könüllülərin nişi olmasın, könüllü qruplar köməy eləməsin o sahənə. Bu həm ə, Avropa Oyunları zamanı gördük ki, biz nə qədər könüllərdən təxminən 16000 könüllü ə, iştirak ə, müraciət eləmişdi, 11-inə yaxın iştirak -son edirdi. Son illərə kimi çox idi, pandemiya vaxtı biraz azaldı məlum bir dillərə görə. Bə bəli, bəli, bəli. Sonra ə, Formula 1 yarışmasında onlar çox böyük kömək göstərirlər. Avroasiya yarışmasını 11-ci il, 12-ci ildə Bakıda keçirilən Avroasiya yarışmasında minlərdən artıq könüllü ə, iştirak edirdi. Amma Artıq ə, asan xidmət ə, mərkəzlərindən sonra bu strukturlaşdı və indi demək olar ki, qeyd etdim ki, bütün dövlət qurumlarında könüllülər fəaliyyət göstərilir və doğrudan onların fəaliyyəti çox faydalıdır. Həm cəmiyyət üçün, həm onların özləri üçün ki, çünki, çünki işləməyə öyrənirlər, həm əlaqələr qururlar ki, onlar üçün gələcəkdə o əlaqələr ə, çox dəyərli olur, yəni iş yeri tapırlar özlərinə. Yəni düşünürəm ki, bu əslində yenə də təhsil alan gənc üçün bir növ alternativ məşğuliyyət, məsələ, könüllülükdür ki, bu da çox yaxşı insan inkişafı üçün çox mühüm əhəmiyyət kəsb edir. Fərad müəllim təşəkkür edirəm bizə vaxtınızı ayırdığınız üçün. Son, çox sağ olun. Çox sağ olun. Xatırladım ki, diqqət mərkəzini izləyirdiniz. Gənclər və İdman Nazirliyinin müavini Fərhəd Haciyev ilə fevralın 2-də Azərbaycan gəncləri gününün 25 illiyinə təsir olunmuş Gənclər Forumu haqqında danışdıq. Hələlik bu qədər, sağ olun, salamat qalın.